Və sonda Bakıda Gürcüstanın inkişaf şirkəti olan Orbi qrupunun yeni ofisin açılışı olub. Yeni ofis şirkətin xaricdə açdığı sayca 56-cı nümayəndəlikdir. Bu ofis Gürcü biznesini təmsil etməklə Azərbaycanla biznes əlaqələrini inkişaf etdirmək üçün bir körpü rolunu oynayacaq. Açılış mərasimində o da qeyd olunub ki, Orbi qrup bölgədə ən böyük daşınmaz əmlak şirkətidir. Batumini təmsil edən şirkətin Bakı ilə oxşarlığı böyükdür. Gürcüstanın böyük holdingi olan Orbi qrupun 6000-dən çox işçisi var və bölgədə ilk çox mərtəbəli otel komplekslərini inşa edib. Qeyd edək ki, açılış mərasimindən sonra qala gecəsi təşkil edilib və Gürcüstan mədəniyyətini əks etdirən musiqilər səsləndirilib. Beynəlxalq ofislər sırasına Bakı ofisi də daxil oldu. Bilirsiniz, Azərbaycan-Gürcüstan arasında dostluq əlaqələri var. Çox şadam ki, Bakıdayıq. İnanıram ki, bundan sonra əlaqələrimiz qarşılıqlı investisiyalar fonunda inkişaf edəcək.